2011-ci ilin may ayının 18-i yüksəlikdən yıxılaraq 50-yi aldım. O gündən bu günə əl arabasında otururam. Hansı işlə fərqi yoxdur əl işlərindən, hansı sənətindən məşğul olursan, ol birinci rəssamlığı bilməlisən. Rəssamlığı biləndən sonra o birisi sənətdə daha asan gəlir. 2014-cü ilin əvvəlləri bir sayılı sağlamlıq imkanları peşə reabilitasiya mərkəzi açıldı. Həmən mərkəzin ilk məzunu oldum və ilk 6 ay rəssamlıq kursu, sonra da oyma kursunu bitirdim. O ildən bu ilə qədər də ki, bu işlərlə məşğulam. İlk olaraq hobbi kimi yanaşırdım, artıq professional bu işlərlə məşğulam. İnsan özünə qapanırsa günbəgün inkişafdan dayanır, özünə qapanır, həyatdan məhrum olur. Amma hansısa bir işlə məşğul olanda, cəmiyyət içinə çıxanda, yaxşı işlərlə məşğul olanda günbəgün istəklənməyə başlayırsan və yaşamağa başlayırsan.